4 simlə Binance şirkəti arasında memorandum imzalanıb. Anlaşma memorandumu Azərbaycanda blockchain təhsili və texnologiya tətbiqinin gücləndirilməsi məqsədi daşıyır. Bu tərəfdaşlıq Azərbaycan gənclərini və mütəxəssislərini Web3, blockchain və əlaqəli texnologiyalar sahəsində qabaqcıl biliklərlə təmin etmək istiqamətində mühüm addımdır. Memorandumu 4SIM-in icraçı direktoru Fariz Cəfərov və Binance şirkətinin regional bazarlar üzrə baş rəhbəri Vishal Sachindran imzalayıb. Thank you so much, gentlemen. So what we have just witnessed is actually a very, very important collaboration. İqtisadiyyat Nazirliyi yanında 4-cü Sənaye İnqilabının Təhlili və Koordinasiya Mərkəzinin icraçı direktoru Fariz Cəfərov memorandumun fəaliyyət istiqamətlərindən danışıb. Əsas istiqamət Azərbaycanda Metaverse, Blockchain, Web3, eyni zamanda süni intellektlə bağlı mövzularda NFT və bu kimi gaming industriyada istifadə olunan virtual aləm alətləri, coinlər, ödəmə alətlərlə bağlı müxtəlif maarifləndirici proqramlar bir yerdə keçirdik. Binance Akademiyanın 20 milyondan çox istifadəçisi var. Həmin proqram ingilis dilində də onun Azərbaycanın adaptasiyası və vətəndaşlarımızı bu sahədə maarifləndirmək, eyni zamanda özəl sektorun və vətəndaş cəmiyyətinin digər subyektlərinin 4-cü sənaye inqilabının bu texnologiyalar haqqında məlumatlı olmasına dəstək vermək. Fariz Cəfərov həmçinin əlavə etdi ki, 4SIM universitetlərlə sıx əməkdaşlıq qurmağı və birgə təhsil proqramları həyata keçirməyə planlayır. Həm yerli, həm də beynəlxalq tərəfdaşların iştirakı ilə onlayn və offlayn konferanslar, təlimlər və seminarlar təşkil olunacaq.